Sən bilirsən ki, bizim aləmi səni çox istəyir. Çox təşəkkür edirəm. Bu belə. Amma sən elə bir insansan ki, düzə düz, əyriyə əyri sözü deyən adamsan və ətrafında da sənin elə o cür xasiyyətli adamlar olur. Əvvəla rəhbərlik başda olmaqla sizə təşəkkür edirəm. Öz adımdan da, tanıdığım insanların adından da, Əli bəyin ailəsi adından da, Əli müəllimin öz adından da ki, çox sağ olun ki, siz o qəlbi sınıq bizim gözəl sənətkarımızın ad günün qeyd edirsiniz. Əli Mirəliyevin bugün 75 yaşı olur. Bəli. Bilirsiniz, onu ayaq üstə... Onu ayaq üstə saxlayan... Elgiz bəy, onu ayaq üstə saxlayan ailəsidir. Əlbəttə. Xanım bacı həkimdir. Onun vaxtı vaxtında, o günü telefonla zəngiyə dedi, sistem köçürürəm, sonra danışarıq. Onu ayaq üstə saxlayan qızı Samirə xanım. Samirə xanım musiqi müəlliməsidir. Görə, bir il keçdi üstündən, heç keçməyib, nə bilərdik. Ona görə, vallaha dediyimiz söz, bütün fikirlərimiz, bunlar hamısı bizim deyil. Bizim deyil. Hə, pis olma, əgər qurban olmasa, heç bu senin vallaha pis olarsan. Hə, bax belə, o da yaxın dost idilər, kəş sağ olaydı, o da gələrdi Yusuf. Qərdəş idi mənim, dost, kiçik qərdəşim idi o mənim. Həm bütün hər günü mənimlə zəngləşdirdi. İnanın mənə ki, səhər saat 5-ə kimi deyirəm, ala konturun nə qədər səni, qutarmadı. Belə, yox, sən danış, mədi danış. Öz adətidir, məsələn, özü zəng eləyirdi. Özü yürür. Sən zəng eləyirdi də şeylirdi, özü dönürdü. Allah adı. Kişi qəsiyyətlər vardı orada. Həm də bizim mələdə böyük, yuxarı mələdə. Bir sən hər tərəfli oğlandı, inteligent də oğlandı. Lazım olsa vıran əli də vardı. Yəni, cəmatın arasında hörməti də vardı, cahilların içində, yuxarı mələdə. Yəni, mən bunları görmüşəm, ata vardı rəhmətli klarnet çalan. Onunla yaxın dost idilə, İlqar bilir, tanıyır. Yəni, demək istəyirəm ki, Cəmanşirin ölməyi şəxsən mənə çox stres oldu mənə. Bir atam o zəng eləmir. Mən axı, qalmışam, heç kim mənə zəng eləmir. O zəng eləyirdi mənə. Heç kim mən oturmuşam mərdəkanda itlə, göyərsinlərlə söhbət eləyirəm. Yəni, neyinim mən? Neyinim? 76 gəldi bir şey. Valla, mən sizə bir şey deyir, Əli mənə, can sağlığa versin. Amma bu ilkin də inanın mənə ki, bəzən göyərçinlə, bitlə, bir şeylə söhbət eləmək. Ömrümü uzadıram da. Daha yaxşıdır. Bilirəm. Bəzən.